İmam Zaman Aleyhisselam'la görüşmek tabii ki mümkündür. Eğer biz özümüzü temizlesek, paçlasak, onda görürüz ki bizden ne Allah arasında bir mani yoktu, ne İmam Zaman Aleyhisselam arasında bir mani yoktu. En büyük hicab biz özümüz yaratmış o hicabı ki bizim meniyetimizdir. Mesela benim kabağıma her hansı bir iş çıkanda, bir emel eleyende, bir reftar eleme isteyende, bir söz danışanda, istenilen bir şey olanda derhal her bir şeyden evvel eğer ben bu düşüncede olsam ki görürsen benim imamım burada olsaydı neyin yerdi? Bu düşünce bizi imama çattırar. Bundan elave şeyler bizim için bizle o arasında maniyet. Ama bundan da mühim bir şey deyiblər bizim için. O da budur ki imam zamanla görüşmek düzdü yaxşı bir şeydi. Ama çox insan gerek can atmasın ora ki mən necə eləyim onunla görüşüm. Bundan vacibi budur ki əsas odur biləsən ki imam zaman səninlə razıdır ya yox. İmamın rızayetini, razılığını elde eləmək mühümdür. Yani ola bilər insan heç ömrü boyu bir dəfə də imamı görməsin. Ama elə yaşasın ki imam ondan razıdır. Bu daha vacib məsələdir. Burada iki məsələ var. Biz yaxşı əməl eləyə bilərik iki cür. Bir var mən o yaxşı əməl özüm seçib eləyirəm. Öz zövqümə uyğun, öz istəklərimə uyğun, özüm ibadəti seçirəm, hara getmək istəyirəm onu özüm seçirəm, özüm təyin edirəm. Burada məndən imam razı qalmayacaq. İmam kimdən razı qalır? O adamdan ki, baxa görə məndən Allah ve imam nə istəyir? Bunlar hamısı səbəb olar imam insanlar razı olsun ki, bu imam zamanın özüyle görüşmeyden daha mühüm məsələdir.